Salam olsun izleyen herkese. Gəlin sırada qalan növbət tapşırığımıza baxaq. Deyir ki, şeirdə neçə xüsusi isim işlənibdir. Xəzər dənizindən Çin dənizinə, türklərlə doludur bu yerlər yenə. Xəzər xüsusi isimdir, dəniz, Çin xüsusi isimdir, dəniz, türklərlə doludur bu yerlər yenə. Deməli, doğru cavabımız Xəzər və Çin 2 olur D. Burada deyir ki, cümlələrin hansında mübtəda ilə xəbər uzlaşmayıb. O gündən ağladığı aşığın sazı. Nə etdi ağladı, nə ağladı aşığın sazı, burada uzlaşma var. Uşaqlar dərəyə indi. İndi, uşaqlar dərəyə indilər. Deməli, uzlaşması üçün indilər olmalıydı. Burada uzlaşma pozulubdur. Bizdən də hansını soruşur ki, uzlaşmayıb, burada uzlaşmayıb. Deməli, cavabımız olur B. Burada deyir ki, nümunələrdə hansı növə, cümlənin hansı növə, hansı cümlə növünə rast gəlinmir? Ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan sual verir. Ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan sual cümləsi var. İndi deyir, bəs vətən, uşağa tanıt vətəni. Qoy hopsun könlünə, laylalarla tən. Uşağa tanıt, yəni ki, əmr cümləsidir. Burada əmr cümləsi var deməli. Çiynimə bir yarpaq qonur astaca. Bu da nəqli cümlədir. Təbiət ağlayır, adamdan bitər. Heç belə qırmızı göz yaşı olmaz. Bu da nəqli cümlədir. Deməli, çatmayan cümlə növü nida cümləsidir. Doğru cavabımız olur C. Burada isə deyir ki, çox mənalı sözlər cərgəsini seçin. Baxırıq, birinci sırada çörək çox mənalı deyil. İkinci sırada kitab çox mənalı deyil. Üçüncü sırada baxırıq ətək. Ətək çox mənalı sözdür. Ətək geyim kimi, dağın ətəyi, dağın başı olduğu kimi dağın ətəyi də olur. Almaq sözü həqiqi mənada işlənir, məcaz mənada işlənir, çox mənalıdır. Qol sözü də çox mənalıdır. Çayın qolu, insanın qolu, köynəyin qolu. Deməli, doğru cavab olur C variantı. Burada isə deyir ki, hansı cərgədə eyni hərf müxtəlif səsləri ifadə edir? Burada eyni hərf K-dır. Baxaq, könül, katib. İkisi də K səsini verir, olmadı. Burada da K var, K burada da var. Təhlif, burada xışdırıq, burada isə konfet, K səsini verir. Deməli, doğru cavabımız olur B variantı. Bura baxsaq, burada qı var, otaq, papaq, ikisində də xı olur. Txaç, əlaç, ikisində də çı olur. Deməli, cavabımız B-dir. 62-ci tapşırığımız sadə tapşırıqdır, ona baxmadıq. Hansı birləşmənin asılı sözünün son samiti kar tələffüz oluna bilməz? Baxırıq, uşaq səsi, otaq havası, yastıq üzü, abad kənd. Və burada hamısı samitlə bitir birinci tərəf. İkinci tərəflər isə başlayır. Samitlə başlayanlar 1, 2, 3-dür. Deməli, olacaq cavabımız C. İndi yoxlayırıq. Uşaq səsi, X kimi olur. Otaq havası, otaq havası. Abad kənd, abad kənd, T kimi olur. Burada isə yastıq üzü, X kimi tələfsi olunur. Yastıq üzü. Burada deyir ki, biri frazoloji birləşmə deyil. Deməli, frazoloji birləşmələr sabit söz birləşmələridir, yəni məcazi mənalı söz birləşmələridir. Cana gəlmək məcazi mənadadır, yola düşmək, gözü yol çəkmək, burada şəkil çəkmək bu həqiqi mənadadır. Deməli, doğru cavab olur B, frazoloji. Burada deyir, səhv yazılmış söz hansıdır? Termometr, kolleksiya, tribuna, un vermək, un i vermək deməli deyidir. Deməli, burada deyir ki, hallanmayan əvəzliyi göstərin. Mən, onlar, filan, kəs, filan. Bunların hallanmayan əvəzlik filandır. Doğru cavab olur. Cim. Deyir ki, hamıdan sözü haqqında səhv fikir hansı cərgədə qeyd olunub? Sadə əvəzlikdir. Hamıdan bəli. İsmə əvəz edir, kimdən sualına cavab verir? Bəli. Qeyri-müəyyən əvəzlikdir? Bəli. Kimin haqqında söhbət getdiyini bilmirik. Yönlü haldadır? Xeyr. Çıxışlı haldadır. Burada deyir ki, tələffüzü səhv göstərilən sözü tapın. Yoxlayır. Olmalıdır, yoxluyur. Amma burada yazıb yoxlayır. Buradakı A, U-ya keçməlidir. Açıq sayıd, qapalı sayıda keçməlidir. Deməli, səhv olan variant budur. Bunlara da baxırıq. Göstəriş, göstəriş. İnildəyir, inildiyir. Axtarır, axtarır. Bunlar doğrudur. Cavab olur A. Deyir, hansı düzəltmə sayıdır?
Deməli 10, 7-ci bu mürəkkəbdir. 56 mürəkkəbdir. Minlərlə, min, minlərlə. Burada minlərlə, onlarla, yüzlərlə bu düzəltmə sayıdır. 100 minlərlə bu isə mürəkkəbdir. 2 dənə sözdən ibarət. Deməli burada deyir ki, birində məntiq pozulur. Evə qədər. Bu söz birləşməsi deyil, çünki buradakı qədər qoşmadır. Məktəbə doğru, burada da doğru qoşmadır məktəbə tərəf. Uşaq üçün, bu da yəni söz birləşməsi deyil, çünki bir tərəfi köməkçinin hissəsidir. Amma burada körpə, uşaq söz birləşməsidir. Körpə sifətdir, uşaq da isimdir. Cavab olur D. Burada deyir ki, bitişdirici samit hansı sözdə işlənib? Bitişdirici samitlər N, Y, S-dır. Baxırıq bura, əlcək, əlcəyin. Burada ki ilə bitən söz əlcək ki yəyə keçib bitişdirici samit yoxdur. Çəmən sözün köküdür, çəmənin burada yoxdur. Xalçası, xalça sözün köküdür, onun xalçası. Xalçası, burada s bitişdirici samitdir. Cavab olur D, C. Bu tapşırıqda isə soruşur ki, sözlərdən neçəsi amonimdir? Deməli, hava amonimdir. Hava mahnı kimi, təranə musiqi kimi, bir də ki, udduğumuz hava bu bir dənə oldu. Sizə gələk. Var omonimdir, təsdiq bildirən söz kimi, bir də ki, var dövlət mənasında bu da omonimdir. Üstə gələk, mürəkkəb sözü omonimdir, yəni qələmin içi mürəkkəb, bu mənada mürəkkəbi töküldü, bir də mürəkkəb məsələdir, mürəkkəb çətin, bu mənada bu da omonimdir. Üstə gələk, çətin omonim deyil, bal sözü omonimdir, yəni 100 bal qazandım, yaxud da ki, arın istehsal etdiyi bal. Oruc omonim deyil, buruq sözü omonimdir. Yəni, sifət kimi buruq saz, buruq bir də neft mədənin üstündə qurulan buruq. Vərək sözü omonimdir, sarı sözü omonimdir. Sarı həm rəng mənasında sifət kimi, həm qoşma kimi, həm də ki, feil kimi. İnam omonim deyil, bahar omonim deyil. Deməli, 1, 2, 3, 4, 5, 6, cavab olur 6. Bu tapşırığa baxırıq, deyir, səhv fikir hansıdır? A variantında deyir ki, saitlər heca yaradır, bəli, bu doğrudur. Sözdə hecanın sayı saitdən asılıdır, bəli. Sözlərə tələffüz edərkən hava axını ağızda heç bir maniyə rast gəlmir, bəli, saitlərə tələffüz edərkən. Uzanan saitlər milli sözlərdə çoxluq təşkil edir, xeyr. Uzanan saitli sözlər alınma sözlərdə rast gəlinir, deməli cavab olur, D. Burada isə deyir ki, vurğusu son heciyə düşən sözlər hansıdır? Kompas bura düşür, bəzi bura düşür, qapaq bura düşür, aşpaz bura düşür. Deməli, cavab olur B. Burada isə deyir ki, mürəkkəb sifətlərdən hansı mənsubiyyət şəkilçilidir? Hündür boy, ayırsaq bu hündürdü, bu boy, burada şəkilçi yoxdur. Bu uzundu, bu saç, burada şəkilçi yoxdur. Üzü yola, üzü, bu sözün kökü üzdür, onun üzü. Bacımın üzü. Burada ü mənsubiyyət şəkilçisidir. Deməli, cavab olur C.